Hər vaxtınız xeyir, Real Interview efirdədir. Azərbaycanın Ali Baş Komandanı İlham Əliyev iyunun 26-sında Silahlı Qüvvələr Günü ilə bağlı Azərbaycan ordusunun bir qrup rəhbər və şəxsi heyəti ilə görüşdə bir sıra məsələlərə toxunub. Bildirib ki, Azərbaycan daha da güclənəcək, çünki hərbi gücümüzü artıracaq. Bununla da Prezident İlham Əliyev tərəfindən müasir ordu quruculuğu potensialında yeni mərhələ başlayır. Biz bu və ya digər məsələlərdən danışacağıq. Həmçinin 2-ci Qarabağ müharibəsində qazanılan qələbəmizi müzakirə edəcəyik. Beləliklə, studiyamızın qonağı hərbi ekspert Ruslan İmamquliyevdir. Xoş gördük, Ruslan müəllim. Xoş gördük. Yeni silahların alınması məsələsindən istəyərdim başlayaq. Bunu dövlət başçısı tərəfindən müasir ordu quruculuğunda yeni mərhələ kimi qiymətləndirmək olarmı? Təbii ki, Azərbaycan silahlı qüvvələrində silahlar alınıb. Bundan əvvəl də var idi, bundan əvvəlki dönəmlərdə də. Amma bu yeni silahların alınması eyni zamanda strateji səviyyədə münasibətləri də tənzimləyicisidir. Və bu istiqamətdə Azərbaycanın 44 günlük müharibəsində, müharibə kimlər ki yanında dəstək olub, yəni ki, bu istiqamətdə də o yönümlü müəyyən dəyişikliklər olacaq. Ruslan müəllim, ümumiyyətlə bu silahların alınmasında Prezident vurğuladı ki, yeni müqavilələr imzalanıbdır da. Ümumiyyətlə, belə deyək də, yeni müttəfiqlər gözlənilirmi? Biz müdafiə sənayesini hansı formada zənginləşdirə bilərik? Bundan bağlı zəhmət olmasa? Az əvvəl də bəhs etdiyim, insanlar müttəfiqləri çətin günlərdə müəyyənləşdirir. Ondan əvvəl sözlə, kəlimə ilə, müəyyən addımlarla kimlərsə dəstək olduğunu, əslində dəstək olmadığını görmüş olursan. Və bu zəmində baxsaq, bugün Türkiyənin, Pakistanın və bir sıra dövlətlərin Azərbaycana 44 günlük müharibə yanında dəstək olduğunu gördük. Və məhz Şuşa bəyannaməsi də bunun ilk addımı oldu. Təbii ki, dünyada bir çox ittifaqlar, bir çox təşkilatlar var. Azərbaycan daima bir sıra təşkilatlarda, ittifaklarda yer almaq istəyib. Amma bununla yanaşı yeni təşkilat və ittifaklarda yarana bilər. Bu baxımdan Şuşa bəyannaməsinin imzalanmış olması Azərbaycan və Türkiyənin başlattığı, amma yeni bir ittifakın yaranmasına zəmin yaradır. Və bundan sonra da istər bu qarşılıqlı iqtisadi əlaqələrdə olsun, istər hərbi təhlükəsizlik məsələlərində olsun, və eyni şəkildə sizin bəhs etdiyiniz yeni silah və texnikanın alınmasında bu ciddi bir təsir göstərəcəkdir. Ümumiyyətlə, biz Azərbaycan silah arsenalına görə ölkələr arasında neçənci yerdəyik? Ümumiyyə olaraq onu cənab prezidentimiz də qeyd etdi. Həm silah arsenalı olsun, həm də Azərbaycan silahlı qüvvələri olaraq ilk əllikdə biz yer alırıq. Amma Azərbaycan bu günləri digər ölkələrlə istər əhali sayısına görə olsun, istər də ordu böyüklüyünə görə olsun. Təbii ki, bu ciddi bir irəliləyişdir Azərbaycan üçün. Amma Azərbaycan daha da irəliyə gedə bilərmi? Gedə bilər. 44 günlük müharibə bunu göstərdi. Bütün dünyanın gözləmədiyi bir nailiyyət ortaya qoyuldu. Bundan əvvəl bizə bəhs olunan nə idi? Bu münaqişənin ancaq sülh yolu ilə həlli var və müharibə yolu ilə həlli yoxdur. Biz bunu müharibə yolu ilə də həll edə biləcəyimizi göstərdik. Bu demək ki, biz ilk əllikdə görüksək də əslində real yerimiz daha da yüksəklərdədir. Bir məsələni də istəyərdim, aydınlıq gətirək. Prezident bildirdi ki, say tərkibinin artırılması da prioritetdir. Ümumiyyətlə, gələcəkdə yəni. Hansı formada reallaşa bilər ümumiyyətlə ordunun say tərkibi? Say tərkibi artırılmaq, burada sadəcə Azərbaycan milli ordu anlaşılmamalıdır. Azərbaycan silahlı qüvvələr olaraq anlaşılıb, nəzərə alınıb. Silahlı qüvvələr də, demək, belə deyim bu günləri, sərhədlərimizin delimitasiya olunmuş olması, bu dövlət sərhəd xidmətinin tərkibinin artması, böyüməsi deməkdir. Ondan sonra bu yeni işğaldan azad olmuş ərazilərdə daxili təhlükəsinin təmin olması mütləq sürətdə Daxili İşlər Nazirliyində, hətta da Dövlət Təhlükəsizlik Xidmətinin say tərkibi artırıla bilər. Və əlavətən də Azərbaycan silahlı qüvvələrinin tərkib hissəsi olan Azərbaycan ordusunun da say tərkibinin artırılması mütləq şərtdir. Amma bu kəmiyyətlə ziyadə, bu kəmiyyətlə yanaşı təbii ki, burada bir keyfiyyət məsələsi də var. Bu keyfiyyət məsələsi də cənab prezidentin də qeyd etdiyi bu silah və təchizat və texnoloji vasitələrdən istifadə etmək qabiliyyətliyi olması, bu da öz əksini burada tapacaqdır. Ruslan müəllim, ümumiyyətlə ilk dəfədir ki, 26 iyun Silahlı Qüvvələr Gününə qalib ölkə kimi qədəm qoyduq. Bununla bağlı həm də təəssüratlarınızı bilmək istəyirdim. Təbii ki, bundan əvvəl 26 iyunda, hər 26 iyunda bizim dediyimiz bir məsələ olub. Yəni, ordu insanların bir güvən yeridir, etibar yeridir. Dar gündə insanların sığına biləcəyi bir yer, məkandır. Bu günləri
ordunun bu ordu ki məsələn bundan əvvəlki 26 iyun tarixində keçirilən tədbirlərdə hər bir zaman biz inşallah gələcəkdə torpaqlarımızı azad edərək kimi ifadələr işlədirdik. Çox şükür ki bu il digər illərdən fərqli olaraq torpaqlarımız azad olunmuş olaraq biz bu 26 iyunu qeyd edirik və bir ordu mənsubu olaraq hər il 26 iyunda içimizdə bir gərginlik keçirirdik. Nə idi o gərginlik? Hər bir vəzifənin, hər bir iş sahibinin bir etməsi gərəkənlər var. Ordunun etməsi gərəkən də torpaqları azad etmiş olmaq və bu torpaqlara ola biləcək təhdidlərin qarşısını alma güc və iqtidar sahibi olmaq. Və biz torpaqlarımız işğal altındaykən ordu gücündən danışmağımız bu biraz insanlar üçün çox da inandırıcı gəlmirdi. Və bugün torpaqlarını işğaldan azad etmiş şəhidləri ilə və qaziləri ilə insanların ürəyində yer tutmuş bir ordudan gedir söhbət. Bu 26 iyun demək olar ki, Azərbaycan tarixinə bir baxsaq, Azərbaycan tarixində bir döngü, yeni bir dönəm başladılması oldu. Ruslan Əlim, qələbədən sonra bizim hansı belə deyək də silah-sursat baxımından, yəni hansı avadanlığı, hansı texnikanı istehsal etmək gücümüz var? Bu qələbədən sonra növbəti mərhələ Azərbaycan üçün müdafiə sənayesini inkişaf etdirmək məsələsi durur. Bu prioritet məsələlərdən biridir və bu ən azı Azərbaycan ordu quruculuğu qədər önəmlidir. Çünki istənilən bugün dünyada gedən gedişata baxsaq, böyük dövlətlərin həmlələrinə baxsaq, əgər bir yerdə bir şəkildə bir hərbi əməliyyatlar aparılırsa, mütləq onun arxasında bir iqtisadi səbəblər var. Bəli. Biz təbii ki, biz öz ərazilərimizi işğaldan azad etməklə bir sıra resurslarımızı da öz nəzarətimizə götürmüş olduq. İstər bizim qızıl mədənlərimiz olsun, bor mədənlərimiz olsun, kənd təsərrüfat təyinatlı torpaqlarımız olsun, su qaynaqlarımız olsun. Bu bir iqtisadi nəticədir. Amma bununla yanaşı bu nailiyyətdən bəhrələnmək məsələsi var. Nailiyyətdən bəhrələnərək dövlətlər nə edirlər? Öz müdafiə sənayelərini inkişaf etdirirlər. Bugün biz ölkələr arası münasibətlərə baxdıqda, strateji əlaqələrə baxdıqda bir dövlət başqa bir dövlət hər hansı bir saziş imzalayırsa, mütləq onun arxasında silah alqı satqısı, müdafiə sənayesi yönümlü qarşılıqlı əlaqə məsələləri durur. Niyə? Çünki ortada ciddi iqtisadi təsir edə biləcək rəqəmlər durur. Və bu günlər Azərbaycan, təbii ki, müdafiə sənayemiz bizim var, qısa dönəmdə ciddi bir adımlar atıb və bir sıra istehsal etdiyimiz təhsilatları biz bu günləri xarici bazara çıxarda bilirik. Amma bununla yanaşı, bu sahəyə daha da diqqət yetirməklə biz iqtisadiyyata inteqrasiyanı sürətləndirmiş olarıq və nəticədə bu 4 günlük müharibənin bizə verə biləcəyi iqtisadi faydanı artırmış olarıq. Bilirsiniz ki, indi regionda kommunikasiya xətlərinin açılması məsələsi də çox gündəmdədir. Xüsusilə də söhbət Zəngəzur dəhlizindən gedir. Belə bir məqamda Ermənistanın proseslərə qoşula biləcəyi hansı formada reallaşa bilər? Bugün xüsusən də bu Zəngəzur dəhlizinin açılmış olması, bu bir növü bu cür bu dəhlizin istifadəyə buraxılması artıq Ermənistanın razılığı məsələsi deyil. Bu regionda sözü keçən bir sıra dövlətlər arasındakı qarşılıqlı razılaşma, bu dövlətlərdən biri də bizik. Rusiya, Türkiyə və Azərbaycan dövlətlər arasında bir razılıqdan gedir. Hətta İranın da burada bir götürə bilə fayda götürməsi məsələsi var. Və Ermənistanda bu günləri, necə ki, Ermənistan zamanında süni dövlət olaraq yaradılıb remarşist qüvvələr tərəfindən və daima bölgədə problem çıxartmaq üçün yaradılmış bir dövlətdir və onun özünün iradəsindən söhbət gedə bilməz. Və bu şəkildə onu bu cür dəstəkləyən, hələ də problem çıxarmaq istəyən revanşist dövlətlər var Ermənistanın arxasında. Amma bu təbii ki, bu prosesi heç bir, yəni ki, bir prosesi ləngidə bilməz. Çünki bəhs etdiyim dövlətlər arasındakı bir saziş və razılaşma var. Bundan sonra Ermənistanın ancaq buradan fayda götürmək yönümlü, nəinki burada revanşist fikirlər səsləndirmək, əngəl ola bilmək. Çünki zaten əngəl ola bilməyəcək. Bəhs etdiyim regiondakı sözü keçən dövlətlər arasında bir razılaşma varsa, Ermənistan özü də artıq məncə fərqində olmalıdır ki, bu cür artıq dirənişlərlə o hətta dövlətçiliyini itirə bilər. Çünki məsələ burada iqtisadi fayda məsələsidirsə,
istənilən hərbi əməliyyatlar olsun, istənilən sacişlər olsun, strateji səviyyədəki qarşılıqlı əlaqələr olsun, bunun hər bir son, hər birinin son nəticəsi bir iqtisadi nəticə əldə eləməkdir. Bu iqtisadi nəticə yönümlü bəhs etdiyim istər Rusiya olsun, istər Türkiyə, Azərbaycan və İran olsun, bu bugün Zəngəzur dəhlizinin açılmasına bir fayda götürəcək. Bugün Ermənistan buna dirənməsi yox, sadəcə və sadəcə bunun, bu prosesin yanında olması lazımdır. Yanında olmadığı təqdirdə nə ola bilər? Azərbaycan tarixi torpaqlarını geri qaytarmış ola bilər. Ümumiyyətlə, bəs bu bölgədə kommunikasiya xətlərinin qurulması Azərbaycana, Ermənistana, ümumiyyətlə region ölkələrə hansı dividendlər qazandıra bilər? Bu günləri işin bütün prosesin başında logistika durur. Logistikanın Edward Frazelli'nin bir tərifi var. Logistika əmlakın, informasiyanın və pulun axışının təminatıdır. Bu günləri əmlakın, pulun və informasiyanın axışı yönündən baxsaq, biz burada pulun və əmlakın axışına baxsaq, Azərbaycan üzərindən bir axış var. Xəzər, istər Xəzər hövzəsi üzərindən olsun, istər şimaldan və cənubdan dəmir yolları vasitəsilə olsun və Azərbaycanın əsas boğazı dediyimiz Gürcüstan üzərindən keçirdi daha çox. Bu günləri bir alternativ bir kanal açılır və bu alternativ kanal daha çox cənuba, yəni cənub-qərbə doğru açılan bir kanaldır. Burada Rusiyanın da ciddi bir faydaları olacaq. Burada eyni şəkildə Türkiyənin də faydaları olacaq. Və bu cür kanalların çox olmuş olması üzü Çindən qərbə yönəlik bir sıra logistik kanalların olması və sürətlənməsi məsələsidir. Bu günləri biz baxsaq, hər hansı bir əmlakın axışına baxsaq, Türkiyə ilə Azərbaycan arasındakı bir əmlakın axış qiyməti, maya dəyəri daha yüksəkdir. Nəinki Çindən qərbə doğru bir əmlakın axış maya dəyərindən. Və bu səbəbləri azalda bilmək üçün bu cür kanallar və yolların, alternativ yolların olması çox önəmlidir. Və bu baxımdan burada da Azərbaycanın ciddi fayda götürmüş olacaq. Və bəhs etdiyim kimi, yəni bu günləri Ermənistan da artıq fərqində olmalıdır ki, buna dirənməklə heç bir fayda götürməyəcək. Yalnız bu prosesin yanında olmalıdır. Çünki bu prosesin arxasında olan iri, qlobal və regionda sözü keçən dövlətlər var. Ruslan müəllim, istəyirəm ki, bir məsələdə diqqət yetirək bu sərhədlərin delimitasiyasına. Buna bağlı fikirlərinizi almaq istəyirdim. Yəni, indi artıq bu Ermənistanda seçki bitibdir, artıq biz post-müharibə dövründəyik. Vəziyyət necə olacaqdır? Ümumiyyətən, Ermənistan bugün betərini xatırlatmaq lazımdır. Betəri nədir? Biz bugünləri sərhədlərin delimitasiya edilməsini 1975-ci ilin xəritəsinə görə gedirik. Amma Ermənistanı xatırlatmaq lazım ki, biz 1920-ci ili də öz haqqımız olanda tələb edə bilərik. Əgər 1920-ci ili tələb etmiş olsaq, bu Naxçıvan Muxtar Respublikası ilə Azərbaycan əsas bölmə arasındakı bu ərazilərin bir şəkildə Azərbaycana qaytarılmasına söz gedə bilər və eyni şəkildə Göyçə gölünün şərq yamaclarının Azərbaycana qaytarılması məsələsi iddia edilə bilər. Bugün Azərbaycan 1920-ci ilin xəritəsinə görə delimitasiyanı tələb etmirsə, onlar çox şükür etməlidirlər. Və 75-ci il də əslində razılaşdırılmış olması bu onlar üçün yəni, ciddi bir faydadır, şanslıdırlar. Mənim fikrimcə, niyə də 1920-ci ilin xəritəsini tələb etməyək və onlar bilsinlər, hal-hazırdakı mövcud bizim tələblərimizin daha çox onlara fayda verdiyini anlamış olsunlar. Təşəkkür edirəm Ruslan müəllim, minnətdaram ki, gəldiniz və suallarımızı cavablandırdınız. Siz sağ olun, təşəkkür edirəm. Ordu quruculuğunda yeni mərhələnin başlanmasını və bir sıra məsələləri müzakirə etdik. Qonağımız isə hərbi ekspert Ruslan İmamquliyev idi.